Regionda çok ciddi bir prestler gelir. Mikhail Saakashvili'nin Gürcistan'a kayıtmasıyla Gürcistan'da siyasi prestlerin yeni bir mərhələsi başlayır. Mikhail Saakashvili həbsxanadan tərəfdarlarına çağırış edib ki, yaxın 2-3 ay ərzində ölkəni tərk etməsinlər, çünki ölkədə gərgin mübarizə olacaq. Bu sözləri Kanal 13-ə müsahibəsində politoloq Xəqani Cəfərli deyib. Politoloq Gürcistanın dəyişim ərəfəsində olduğunu bildirib. Baxmayaraq ki, Mikhail Saakashvili həbsdədir və səhhəti yerində deyil, ancaq Gürcistandakı gündəmi o təyin edir və əsas siyasi gedişlər onunla bağlıdır deyə Xəqani Cəfərli əlavə edib. Məlum olduğu kimi həbsdə olmasına baxmayaraq bütün gürcü ekspertlərini və Gürcistanla bağlı pressləri izləyən ekspertlərin əksəriyyətinin mövqeyi budur ki, hazırda Gürcistanda siyasi pressləri məhz Mikhail Saakashvili yönəldir. Həbsdə olmasına baxmayaraq, səhhətinin pisləşməsinə baxmayaraq artıq bir gündəmin əsas yönəldən müəyyən edən Mikhail Saakashvili'dir. Hakimiyyət isə onun ardında gelir. Mikhail Saakashvili bugünlərdə həbsxanadan tərəfdarlarına ünvanladığı müraciətində yazır ki, Gürcistanı tərk etməsinlər və xüsusilə gürcülərə çağırış edir ki, iş dalınca, qazanç dalınca ölkəni tərk etməsinlər. Yaxın 2-3 ayda çox gərgin mübarizə olacaq və bundan sonra Gürcistanı dəyişməyə şərait yaranacaq. Gürcistan dəyişmə ərəfəsindədir. Bilirsiniz ki, Gürcistanda bunun sizinlə bir neçə dəfə danışmışaq. Gürcistanda bir siyasi böhran var. Son prezident seçkilərindən sonra yaranmış siyasi böhran həllini tapmır. Bu Gürcistanın siyasi seçimi ilə bağlıdır. Daha doğrusu Gürcistan hazırda ortada qalıb. Nə Rusiya tərəf seçim edə bilmir, nə də Mikhail Saakashvili'nin zamanında seçilmiş qərb yönümlü kursa irəliyə bilmir. Gürcistan yerində donub qalıb. Bir cəmiyyət uzun müddət belə donub qala bilməz. Xüsusilə qismən azad cəmiyyətlər uzun müddət belə donub qala bilməz. Bu bir tərəfə hərəkət etməlidir və bütün belə deyək ki, ehtimallar, araşdırmalar onu göstərir ki, yaxın aylarda Gürcistanda yeni siyasi proseslər başlayacaq və Gürcistan yenidən özünün qərb yönümlü siyasi kursuna qayıdacaq.